İspat videosuna devam edirik. 14. sual. İki çevrənin kəşmə nöqtəsindən, iki tane çevre verilib burada. İki çevrənin kəşmə nöqtəsindən onların diametrləri çəkilmişdir. Fikir verin, bu şəkili təzədən çəkmişəm. İki tane çevrədir. Və bunların kəşmə nöqtəsi bu A-nı nəzərdə tutur. Qeyd edək, bu A-nı nəzərdə tutur. A-dan onların diametrləri çəkib. A-dan diametr çəkib. Yəni, bu O1 və O2 diametrdir. Diametr çəkilib. İspat edin ki, bu diametrlərin digər uc nöqtələri, yəni bu diametrlərin digər uc nöqtəsi nə demək istəyir? C və D və çevrələrin digər kəşmə nöqtəsi. Digər kəşmə nöqtəsi, yəni B. Yəni, nəzərdə tutur ki, digər diametrin digər ucu C, digər ucu D, və bu çevrənin digər kəşmə nöqtəsi. Çevrələr digər nöqtədə harada kəşir? Bir də B nöqtəsində kəşir. Bir A nöqtəsə, bir B nöqtəsində. Həmin bu C, B, D bir düz xətt üzərində yerləşir. Yəni ki, qırağdan bir çəkmədə olsaq, deyək ki, bu C nöqtəsi, bu B nöqtəsi, bu da D nöqtəsidir. Biz ispat eləməliyik ki, bu həqiqətən də bir düz xətt üzərindədir. Yəni, bir düz xətt üzərindədir. İndi, bunu ispat eləmək üçün məşhur o diametrə söykənən bucaq neçə dərəcə olur? 90 dərəcə. Baxın, bu necə eləyərik? Baxın, bu xətlə buranı birləşdirərik. Hətta burada belə eləyək. Bu CBD-ni birləşdirək. CBD-ni birləşdirdik və A-dan bu B nöqtəsinə bir xət çəkdik. İndi fikir verin bura. Bax, burada deməli baxın bu və bu, yəni CB və BA. Nədir? Diametr O1-ə söykənib. Deməli, 90 dərəcə mənə gətirməli idi. Yəni, sən demə, bura 90 dərəcədir. Digər tərəfdən isə, digər 3 bucaqda. Baxın, bu 3 bucaqda. BAD 3 bucağında. Deməli, bura 90 dərəcə olacaq. Çünki niyə? Həmin o O2 diametrinə söykənib. Baxın, bura söykənib. Bu da 90 dərəcə. Deməli, çıxır ki, bu 90, bu 90. Burada nə mənə gəldi? Açıq bucaq. Açıq bucağa mənə gəldi. Açıq bucağa nə qədərdir? 180 dərəcə. Deməli, belə çıxır ki, buradan bura bir xətt çəksək, həmin o ifadəni əslində çıxardıram oradan şəkili. Baxın, bu şəkili buradan götürüb çıxartdım sadəcə. Olacaq nə? C, B, D bir düz xətt üzərində olmalıdır ki, burada 180 dərəcə əmələ gəlsin. Həqiqətən də 180 dərəcə əmələ gətirir qaydalara görə. Belə çıxır ki, ispat olundu ki, C, B, D bir düz xətt üzərində yerləşməlidir. Açıq bucaq olduğu üçün.